Yeni Mercedes Maybach S650. Həcmi 5900 cc olan bu mühərrik 630 at gücünə malik S650 olaraq buraxıldı. S650-də istifadə olunan benzin V12 mühərriki 2300-4300 RPM aralığında 1000 nanometr fırlanma anı məlumatları ilə də cazibədar dəyərlərə malik bir şah əsərdir. Alman avtomobil istehsalçılarının razılığına görə, nə qədər gözəllik olsalar da, nəqliyyat vasitələrinin sürəti 250 kilometr saat ilə məhdudlaşır. S650-nin yüksək at gücü və tork dəyərləri 2250 kq ağırlığındakı bu canavarın 0-dən 100-ədək cəmi 4.3 saniyə sürətlənməsinə imkan verir. Orta yanacaq sərfiyatı 11.9 litr olaraq verilən avtomobilin yanacaq çənlən tutumu 80 litrdir. Bu yolla 672 kilometr məsafəyə çatmaq olar. Mercedes tərəfindən 2002-ci ildə istehsalına başlanan Maybach 57 və 62 modelləri mövcud idi. 57 və 62 adları uzunluqları ifadə edən ölçülərdi. 5.7 metr və 6.2 metr. 2013-cü ildə Maybach Mercedes ilə münasibətlərinin son qoydu. Ancaq Köşlərin birliyi 2014-cü ildə onları yenidən bir araya gətirdi. Bu şəkildə lüksdən daha lüks olan Mercedes Maybach S seriyasının üstünə tikildi. Mercedes Maybach S650-nin xüsusiyyətlərinə baxdığımızda təsirli dəri avadanlıqları və bu sərtlərin keyfiyyəti və birinci dərəcəli işçiliyi şübhəsiz ki, göz qamaşdırır. Ön parmaqlıqda və avtomobilin müxtəlif nöqtələrində Maybach loqotipi artıq keyfiyyətə çevrilmiş adını ifadə edir. İçəridə istifadə olunan materiallar və xüsusən də ön konsol və bu materialların istehsal və montaj işçiliyi haqqında düşünmədən keçə bilmərik. Salonda göz oxşuyan bir estetik dizaynla birlikdə bu günə nisbətən daha cazibədar, bənzərsiz texnoloji infrastruktur yaradılıb. Əlavə avadanlıq paketləri ilə S650 lüks və rahatlığın qarışığından doğulmuş bir performans canavarıdır. Bentley Flying Spur premium sedan segmentinin ən xüsusi avtomobillərindən biri təqdim edildi. 2021-ci ilin yeni Bentley Flying Spur V8 542 at gücünə malik mühərriki, üstün avadanlıqları və yenilənmiş üzü ilə ortaya çıxdı. Gəlin bu avtomobili yaxından tanıyaq. Premium sedan sinifinin üst hissəsində olan Flying Spur modelinin Bəzi versiyasında 20 düymlük standart təkərlər, 7 fərqli əsas rəng seçimi, uzun şüa yardımı ilə tam LED farlar, 5 fərqli daxili dizayn variantı, 12 düymlük toxunma multimediya ekranı və 10 dinamikli 650 vatlıq səssistemlə malikdir. İngilis lüks avtomobil istehsalçısı Bentley ultra lüks sedan modelinə Flying Sport adlı yeni bir mühərrik seçimini gətirdi. Daha doğrusu, köhnə nəqliyyat vasitələrində də tapılan V8 mühərrik seçimi yeni nəsildə də öz yerini tapmağa başladı. Müştərilər üçün qara bədən hissələri olan idman görünüşlü bir paket də seçə bilər. Əlavə olaraq taxta döşəmə interyerdə standart olaraq gəlir. Son olaraq qeyd edək ki, Bentley Flying Spur V8 üçün sifarişlər artıq alınmağa başlayıb. Audi S8 Demək olar bütün modellərində gördüyümüz çevrilməyə 2 ilə və əvvəl A8 ilə başlayan ID modellərini texnologiya və dizayn baxımından oxşar quruluşlarla təhziz etdi. Zaman keçdikdən sonra ailədə bəzi modellər üçün hələ də davam edən bu prosesin bəlkə də ən maraqlılarından biri bu gün qarşımızda durur. Göründüyü kimi 2021 ID.8 bu cür nə häng ölçüləri olan bir avtomobilin performansla birləşdirdikdə nəyə ifadə edə biləcəyinin sübutu olmağa davam edəcək. Test proseslərində dəfələrlə kamuflaj kameralarına düşən avtomobil haqqında əvvəlki nəslərin bizə işıq salacağını təxmin edə bilərik. Xüsusilə xarici görünüşündə standart versiyaya nisbətən dəyişən hissələr təəccüblü deyil. Performans nöqtəsi daha da irəli çəkilsə inqilabı dəyişiklik olmadığını qeyd etmək lazımdır. Bu 4 litrlik 2 turbo V8 mühərriki 560 uz at gücü və 800 nanometr fırlanma alanı ilə hasil edilir. Başlıq altında əks olunan texnologiya hissəsinə baxdığımızda indi tanış olacağımız 48 vat arxitekturası üzərində qurulmuş yumşaq hibrid sistem qarşımıza çıxır. Yeni ID S8 modelinin avadanlıq hissəsindəki fərqlər tanış nöqtələrlə formalaşır. Ön tərəfdə 16.5 düymlük, arxada isə 14.6 düymlük olan karbon keramika ələzləri modelin standart avadanlıqları arasındadır. Egzozlar, jant dizaynları, yan təkərlər və ön tampon qrupu dizayn nöqtəsində S toxunuşu ilə formalaşan hissələr arasındadır. Salon bölməsində Audi Virtual Salon texnologiyasının bütün avadanlıqları ilə təchiz edilmiş yeni Audi S8 Karbon və alüminium hissələrə əlavə edərək daha idman xarakterli təməlləri daşıyacaq. Yeni Audi S8 son dərəcə rahat bir lüks sedan və həqiqətən dinamik bir idman avtomobili ola bilər. Audi Drive Select sistemi sətim üçün 5 profil təklif edir. Komfort Plus rejimi yeni bir profildir. Hətta rahat bir təcrübə əldə etməyə imkan verir. Əyləcələrə 3 dərəcəyə qədər əyilir və sakinlilərə təsir edən yanal sürütün məzasaldır. Dinamik rejimində S8 tam işə düşür. Sürətli dönmə zamanı maksimum yuvarlanma açısı təxminən 2.5 dərəcədir. Standart süspansiya ilə isə bu təxminən 5 dərəcə olur. Silindir anlarının vəziyyətə görə paylanması neytral və ya minimum həddindən artıq özünü istiqamətləndirməni təmin edir. BMW 7-ci seriya BMW M və BMW i markaları ilə idman performansında və elektrik hərəkətliliyində nəzərə çarpan irəliləyişlər şəld edən BMW, yeni BMW 7 seriyasında yüksək rahatlıq və müasir lüksun arxasındakı öhdəliyini tətbiq edir. 6-cı nəsil gələcək BMW-nin qabaqcıl modelləri yaxın gələcək üçün bütün mükafat rəqiblərini tutacaq irəliləyişi təmsil edir. Yeni BMW 7 seriyası hər cəhətdən müstəsna lüks və rahatlığı, üstün kabin mühitini, qabaqcıl yenilikləri, sürüşlük rahatlığını və segmentində ən yaxşı yanacaq səmərəliliyi ilə birlikdə dinamik performansı ifadə edir. Dünyada ilk dəfə təklif etdiyi yeniliklərdən bəziləri rahatlıq funksiyaları üçün BMW Yes nəzarət uzaqdan dayanacaq və vacib avtomobil funksiyalarına çıxış təmin edən BMW Display Key-dir. Haqlı görünüşü ilə BMW-nin Qavağcıl cəmləsi öz sinifindəki ən yenilikçi və inkişaf etmiş sedandır. BMW 7 seriyası həm nüfuzlu, həm də dinamik bir görünüş təqdim edən xarici dizayn ilə valeh edir. Əlavə olaraq, incə tənzimlənmiş aerodinamikası ilə əsəbləşdirici külək səsçüyünü əhəmiyyətli dərəcədə azaldır. Hətta kabinə ümumi baxış yeni BMW 7 seriyasında müştəriləri gözləyən yüksək keyfiyyətli mühiti və materialların təsirli ifadəsini ortaya qoyur. Orta konsolun ön tərəfində uyğun olan cep telefonlarını simsiz və induktiv şarj etməyə imkan verən bir smartfon yuvası kimi xüsusiyyətlərə əlavə olaraq, avtomobildə olan sərinlişləri qarşılamaq üçün M Pian Light seçimində təqdim olunan Welcome Light kapitalı işıqlandırma dizayını tək başına işıqlandıraraq Bir ayrıcalıqlı qonaq pərvərliyi mühiti yaradır. Yeni BMW 7 seriyasında istifadə olunan göz qamaşdıran lüks qətnamə 10-25 düymlük monitor ekrandakı funksiyaya barmaq üzü ilə toxunmaqla ilk dəfə bir smartfon və ya tablet kimi istifadə edilə bilər. Bundan əlavə, iDrive button istifadə edərək bütün funksiyalara daxil olmaq mümkündür. Növbəti mükəmməl lüks sedan Rolls-Royce Rolls-Royce nəyə bənzər? İçərisindəki nədir? Mühərrikin xüsusiyyətləri nələrdir? Detalları öyrənmək üçün videonu izləməyə davam edin. Qarşımızda inanılmaz bir limuzin var. Hərtdən artıq lüks, son dərəcə sərin və hər şeyi üstələyən. Çox fərqli bir dizayn dili ilə adi limuzinin görünüşünün biraz daha modernləşdirilmiş versiyasını təqdim edir. İnteryerdə yüksək keyfiyyətli materialların istifadəsi də diqqətdən kənarda qalmır. Bəzi şərhçilər bunu təkərlər üzərində bir sənət əsəri olaraq xarakterizə etmişlər. O qədər də yanılırlar. Rolls-Royce Phantom-un qiyməti 674.478 evrodan başlayır. Belə olduqda nə maşın, nə də avtomobil adlandırmaqda adamın dediyi gəlmir. Sadəcə bir sənət əsəridir. Nəhəng bir limuzin olan, əllə istehsal olunan və istehsalına 1200 saat vaxt sərf edən avtomobil onu alət adlandıraraq lüsfay etdiyimizin fərqindəyik. Uzunluğu 5760 mm, genişliyi 2018 mm-dir. Dünyanın ən yumşaq dərisindən istifadə edilən döşəmə ən keyfiyyətli ağac materialları ilə dəstəklənib. Limuzin və dünyanın ən dəbdəbəli limuzinindən bəhs edirik. Lexus LS500. 10 pilləli avtomatik transmissiya, iti ucu dizayn və güclü mühərriki ilə Obyektivimizi avtomobildə saxlayaq və detallara daha yaxından baxaq. Lexus LS 500 dizayn quruluşu ilə başdan ayağa yaponduridir. Ancaq hardware hissəsində öz sinifinin tələblərinə ən yaxşı şəkildə cavab verməyi bilir. Yeni 19 və 20 düymlüklük təkərlərlə birlikdə gələn LS 500 demək olar ki, yaşayış sahəsini valeh edir. Avtomobilin ön oturacaqları 28 istiqamətdə elektriklə tənzimlənə bilər. Masaş funksiyasına malik olan bu oturaqlar həm də qızdırma və soyutma xüsusiyyətlərinə malikdir. Yeni Lexus LS 500-də səs küyünün aktiv səs küyə nəzarət sistemi sayəsində əhəmiyyətli dərəcədə azaldığı bildirilir. 12.3 düymlük multimediya sistemi vasitəsilə lazimi əmrlərlə idarə oluna bilən avtomobil rəqibləri kimi rəqəmsal alətlər panelinə malikdir. Quruluş baxımından ağacdan düzəşdə getməyen Yapon istehsalçısı dəri parça ilə uğurlu harmoniya qurdu. Bu avtomobil eyni zamanda ağıllı asma sistemi ilə təklif edir. Yəni süspansiyonlara elektron nəzarət edilə bilər. Yeni Lexus LS 500 sürücü oturacağının dayaqlarını müəyyən bir məsafəyə qədər açaraq maşına asanlıqla daxil olmağımızı təmin edir. Nə əzizlərci xüsusiyyətdir, elə deyilmi? Bu gün 6 böyük lüks sedandan avtomobil haqqında danışdıq. Bəs sizin seçiminiz bu avtomobillərdən hansı olardı? Şərh bölməsində fikirlərinizi yaza bilərsiniz. Videonu bəyənməyi və dəstək olmaq adına kanalıma abunə olmağı unutmayın. Birsonrakı videoda görüşmə ümidi ilə hələlik.